Hər vaxtınız xeyir. Mən Uca rayon mərkəzləşdirilmiş kitabxana sisteminin 13 salı filial Xələtikən kitabxanasının müdürü Güldəstə Rəfiyeva. 6 dekabr Rabitə və İnformasiya Texnologiyaları sahəsi işçilərinin peşə bayramı günüdür. Bugün Azərbaycan Prezidenti İlham Əliyevin 2 dekabr 2006-cı il tarixli sərəncamı ilə təsis olunub. O vaxtdan bütün Respublikada rabitəçilər və informasiya texnologiyaları sahəsinin işçiləri öz peşə bayramlarını qeyd edirlər. Azərbaycan rabitəsi zəngin tarixi köklərə malikdir. Belə ki, Hülakçılar dövlətini iqtisadi və siyasi böhrandan qurtarmaq üçün Qazan xan hələ 1303-cü ildə pot sahəsində islahatlar həyata keçirmişdir. 1501-ci ildə isə Şah İsmail Xətai tərəfindən poç rabitəsinin dövlət səviyyəsində təşkilinin təməli qoyulmuşdur. 1881-ci il 6 dekabr tarixində isə Nobel qardaşları cəmiyyəti tərəfindən Azərbaycanda rəsmi olaraq ilk telefon xətti istismara verilmişdir. Peşə bayramının nəhz bu gündə qeyd olunması 1881-ci il 6 dekabr tarixində Bakıda Nobel qardaşları cəmiyyəti tərəfindən ilk telefon xəttinin çəkilişi ilə bağlıdır. Azərbaycanda rabitə sahəsi Azərbaycanın ümummilli lideri Heydər Əliyevin hakimiyyəti illərində xüsusilə inkişaf etməyə başlayıb. Azərbaycanda rabitə sisteminin əsas inkişaf dövrü 70-80-ci illərə təsadüf edir. Həmçinin 90-cı illərdə Heydər Əliyevin ikinci dəfə hakimiyyətə gəldikdən sonra Azərbaycanda informasiya-kommunikasiya texnologiyaları sektoru da inkişaf etməyə başladı. Ölkədə bu yeni sektorun inkişafı prosesi sürətlənirdi. Azərbaycanın internet segmenti genişlənirdi. Heydər Əliyev siyasi kursunun layiqli davamçısı möhtərəm Prezidentimiz Cənab İlham Əliyev xalqın etimadını qazanaraq prezident seçilməsi ilə Azərbaycanın inkişafında yeni bir mərhələ başlandı. Sürətlə inkişaf edən yüksək texnologiyalar fonunda Rabitə Nazirliyinin ləğv edilərək onun bazasında Rabitə və İnformasiya Texnologiyaları Nazirliyinin yaradılması bu sahənin gələcək inkişafı, hər bir vətəndaşın müasir informasiya, kommunikasiya texnologiyalarından bəhrələnməsi imkanları baxımından əlamətdar oldu.